Mpox virusunun artımı ilə bağlı Beynəlxalq Səhiyyə Qaydaları Fövqəladə Komitəsinin ilk iclası keçirilib. Təşkilatın baş direktoru Tedros Ghebreyesus keçirilən ilk iclasın hesabatını təqdim edib. Hesabatda Mpox virusunun artımı ilə bağlı tövsiyələr qeyd olunub. Bu tövsiyələr Konqo Demokratik Respublikası və Afrikanın Mpox artımını yaşayan iştirakçı ölkələrə verilir. Ümumdünya Səhiyyə Təşkilatının sözcüsü Margaret Harris isə açıqlama verərək bildirib ki, meymun çiçəyi ilə mübarizə kütləvi peyvənd əvəzinə virusa yoluxmuş ərazilərdə məqsədli peyvənd edilmelidir. Şimali Avropa, Amerika Birləşmiş Ştatları və Yaponiyanın kifayət qədər vaksin tədarükü mövcuddur. Buna görə də biz hazırda həmin ehtiyatları lazım olan yerə çatdırmaq üçün çalışırıq. Mpox aktiv virusdur. Kimin xəstə olduğunu bildiyiniz və təcrid tədbirlərinə əməl etdiyiniz müddətcə onu asanlıqla dayandırmaq olar. Buna görə də epidemiya elan etməyə ehtiyac yoxdur deyə Ümumdünya Səhiyyə Təşkilatının sözcüsü qeyd edib.